İstixanada təsərrüfat işləri ilə məşğul olan 3 nəfəri elektrik cərəyanı vuraraq öldürüb. Bədbəxt hadisə Şəmkirin Könüllü kəndində baş verib. Bədbəxt hadisə təsərrüfat işlərində istifadə olunan bu nərdivanın yüksək gərginlikli xəttə toxunması nəticəsində baş verib. Nərdivanı daşıyan 3 nəfər cərəyan vurması nəticəsində elə hadisə yerindəcə keçinib. Hadisə zamanı ölən Əkbər Bağrov və İsmət Məmmədov Şəmkir, Adil Böyükşiyev isə Ağstafa rayon sakinidir. Məlumata görə, onların daşıdıqları nərdivan kənddəki istixanalarda polietilen örtüklərin dəyişdirilməsi zamanı istifadə olunurmuş. Ustalar gətirilmişlər ki, salafanı çəkməyə, şeydə salafan var, bir balaca yer. Götürüblər, küçə ilə gətirüblər, gəliblər, qapıya da bir 20 metr qalmış pləkəni qaldırıblar yuxarı, yuxarıdan da böyük gərginlik, 10 minlik tok gedir, dəyif və bədbəxt hadisə baş verir. Ölən şəxslərin yaxınları deyirlər ki, hadisə ehtiyatsızlıqdan baş verib. Ehtiyatsızlıq, ancaq ehtiyatsızlıq. Heç bir şey də orada, heç bir kimin günahı yoxdur. Bunu sürüyə-sürüyə gətiriblər, toka çatan Mamet özləri qaldırırdı. Faktla bağlı Şəmkir rayon prokurorluğunda cinayət işi başlanıb, istintaq aparılır. Rasim Əziz, Yusif Kərimli, Fərrux Qafarov, Xəzər Xəbər.